Bugün Başnazirin müavini Abid Şərifov Binəqədi rayonu ərazisində yanmış binanın təmir tikinti işlərinə nəzarət etmək üçün əraziyə baş çəkib. Abid Şərifov ilk olaraq tam hazır olan iki mənzili nəzarətdən keçirib. Təmirdən razı qalan nazir müavini mənzillərin hər bir sakinin xoşuna gələcəyinə əmin olduğunu da deyib. Və onda nəzərinizə çatdıraq ki, binanın təhvil müddətinin uzanmasını isə nazir müavini hava şərtləri ilə əlaqələndirib. Abid Şərifov həmçinin mənzillərin təhvil veriləcəyi tarixi də açıqlayıb. Burada yalnız müddət məsələsidir və keyfiyyət məsələsidir. Orada da heç bir problem yoxdur. Hər dəfə gəlib 10 gündən bir çətində baxırıq, birlikdə müzakirə edirik. Mən şübhələnmirəm ki, sentyabr ayında, axırına vətəndaşlarımız köçüb rahat yaşayasılar. Və elə bilirəm ki, tam əminəm ki, əmin olasılar. İstər keyfiyyətlə, istər hər bir şeylə.